Qadın futbol hakimləri. Maraqlıdır, ha? Bəli, təbii ki, maraqlıdır. Mən görməmişim, əslində şahid olmamışam. Ancaq onlar yox, yox, var, var. Çox da əslində, yəni, müxtəlif yerlərdə hakimlər var ki, xanımlardır və çox da yaxşı olurlar xanımlar bu mənada. Çünki xanımlar diqqətlidirlər. Ədalətlidirlər. Diqqətlidirlər. Daha diqqətlidirlər. Hər şeyi söz edirlər deyə bu mənada hətta... İşə yarayır, burada işə yarayır. Və təbiidir ki, çox maraqlıdır, Azərbaycanda da bu cür hakim xanımlar var və qürur vericidir. Hər sahədə xanımların olması qürur vericidir sözün əsli mənasında. Qasım da bu barədə sujet hazırlayıb, gəlin baxaq. Hakim yoldaşlarım mənim yadıma salmamışdı ki, o ikinci sarıdı və qırmızı ilə qovmaq lazımdır oyunçunu. Hakim olaraq heç bir komandanı seçmirəm, heç bir komandaya atar keşiyə eləmirəm. Bu sevgidir, bu istəkdir. Çalışırıq ki, düzgün qərarlar verək. Bu xanımlar yaşıl meydanlarda ədaləti təmsil edirlər. Əlavə vaxtı nəzərə almasaq, 90 dəqiqə üz-üzə gələn iki komandanın mübarizəsinin nəticəsi həm də onların verdikləri qərarlardan asılıdır. Beynəlxalq dərəcəli hakim olan Fəridə Lütfəliyeva artıq 11 ildir ki, futbol meydançalarına çıxır. Bu illər ərzində bir çox oyunları idarə edən Fəridə xanım debüt etdiyi maçları da xatırladı. Sahibim deyir ki, çətin və məsuliyyətli iş olsa da heç vaxt ruhdan düşünür. Ən yüksək idarə etdiyim oyun birinci divizyona aldığım təyinatdır. Qarabağ 2, Turantovuz 2. Ona dək ehtiyat hakim kimi təyinat alırdım və Premier Liga oyununda ən son tur Sabah Neftçi oyununa ehtiyat hakim kimi təyinat almışam. Bu sevgidir, bu istəkdir. Mən olduqca çox sevirəm bu idman növünü və burada çox böyük bir əziyyətlərdən keçmişəm, amma yenə də peşmançalıq hissi keçirtmirəm. Çünki çəkdiyim əziyyətin bəhrəsini görürəm. Fəridə Lütfəliyeva oyunlara təyinat aldığı ilk vaxtlarda başına gələn maraqlı hadisəni bizimlə də bölüşdü. İlk təyinatlarımdan biri idi, onda əlbəttə ki, həyəcan da çox idi. Mən bir oyunçuya ikinci sarı verərək meydanda saxlamışdım və həmin oyunçu davam etmişdi oynamağa. Çox təəssüf ki, hakim yoldaşlarım mənim yadıma salmamışdı ki, o ikinci sarıdır və qırmızı ilə qovmaq lazımdır oyunçuna. O mənim ilk və çox ümidvaram ki, son səhvim olar. Sevda Nuriyeva peşəkar futbolçu olub. Kariyerasını bitirdikdən sonra futboldan uzaq düşmək istəməyən müsahibim futbol hakimi olaraq işini davam etdirir. Futbolçu kimi bir çox klublarda çıxış edən Sevda xanım hazırda qərarları ilə oyunun nəticəsinə təsir edən şəxslərdəndir. O deyir, nə olur olsun həmişə düzgün qərar verməyə çalışıram, amma hakim olmağın məsuliyyətinin daha çox olduğunu da bildirdi. Futbolun öz məsuliyyətləri var, amma hakim olaraq sən daha çox məsuliyyətdə olursan. Yəni ki, futbolçu kimi sən topu itirəndə, ya nəsə olanda, yəni ki, məhcub uzaqdan-uzaq başlı sənə nəsə etiraz bildirəcək. Amma hakim kimi sənin bıraxdığın bir offsayt ilə bir, məsəl üçün, penal, yəni ki, bu daha çox məsuliyyətdir. Sən çünki həmin vaxtda böyük rol oynayırsan komandanın uduzmağında. Onun üçün əlbəttə ki, hakim kimi olmaq daha məsuliyyətlidir və daha çətindir. Sevda Nuriyeva deyir ki, maç idarəçiliyində yan xət hakimi ilə əsas hakim eyni məsuliyyətə daşıyır. Əsas olan oyunu hiss etmək və həmin an baş verən hadisəyə adekvat qərar verməyi bacarmaqdır. Əvvəlcədən gəlirik və baş hakim və onun köməkçiləri oyun haqqında müzakirələr edirik və komanda işi əlbəttə ki, çox önəmlidir. Hər bir həm yan hakimin, həm baş hakimin düzgün mövqədə olmağı və belə deyim də, ən əsası isə oyunun ruhu deyilən bir şey var. Əgər hakim oyunu yaxşı oxuya bilirsə, yəni ki, oyunun ruhuna görə oyun idarə edə bilirsə və qaydaları yaxşı bilirsə və onda oyun ədalətli və düzgün olur.
Zərif cinsin nümayəndələri olan bu xanımlar futbol qarşılaşmalarının qaydalar çərçivəsində keçməsi üçün əllərindən gələni əsirgəmirlər. Onlar meydançada ədalət təminatçısı kimi çıxış edirlər.